Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün həkimlər Fazil Mustafa'nı yeniden əməliyyat edəcəklər. Biqaz xəbər verir ki, bu sözleri Oxu Aza Martın 28-də yaşadığı evin karşısında sui-qəsd cəhdinə məruz qalan Milli Məclisin deputatı Fazil Mustafa'nın həyat yoldaşı Zülfiyə Mustafayeva deyib. O bildirib ki, güllənin yarattığı infeksiya səbəbindən yaraları hələ tikilməyib. Şükür olsun, artık infeksiya təmizlənib. Bugün həkimlər konsultasiya edəcəklər. Əgər vəziyyət uyğun olarsa, bugün əməliyyata girəcək. Əməliyyatda iki prosedur həyata keçiriləcək. Həm çiynindəki yara, həm də ayağındakı yaraya tikiş qoyulacaq. Evə buraxılma ilə bağlı hələlik bir qərar yoxdur. Qeyd edək ki, hadisə martın 28-ci saat 21:51 radələrində paytaxtın Sabunçu rayonu Zabrat 1 qəsəbəsi Babək küçəsi ev 2Z ünvanında qeydə alınıb. Belə ki, Milli Məclisin deputatı Mustafa Fazil Qəzənfər oğluna yaşadığı evin qarşısında Kalaşnikov avtomat silahından atəş açılaraq terror aktı törədilib. Nəticədə Fazil Mustafa bədənin sağ çiyin qurşağını və sağ budun aşağı 1/3-nin dəlib keçən güllə yarası alıb. Ona zəruri tibbi xidmətlər göstərilib. Hatırladaq ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Fazil Mustafa'ya qarşı cinayət hadisəsi ilə əlaqədar Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun birgə keçirdiyi əməliyyat axtarış əməliyyat istintaq tədbirləri çərçivəsində 4 nəfər müəyyən olaraq saxlanılıb.